Yardım rayonundan şikayətlərin ardı arası kəsilmir. Daha bir şikayətçi bizə video kadr göndərməklə tədbir görülməsini və səsini ölkə prezidentinə çatdırılmasını xahiş edir. Yardım rayon Bürzümbür kənd sakini Salayev Mirmamed Mircəliloğlu işsizlikdən şikayətlənir. Şikayətçi bildirir ki, 3 ilə yaxındır ki, aidiyyatı məsul şəxslərə əsasən də Yardım rayon məşğulluq mərkəzinə işçi müraciət etsə də nəticəsi olmamışdır. Hazırda çətin durumda yaşayan işsiz qalan sakin dərdini bizə anladır. Mən yardımlarının Bürzümbür kənd sakini Salayev Mirmamed Mircəliloğlu. Mənim sizdən xahişim odur ki, mən dəfələrlə Yardımlı rayonun məşğulluq idarəsinə başvurmuşam ki, işlə əlaqədar məşğulluq idarəsindən mənə deyirlər ki, yəni iş yoxdur, iş gələcək, iş gəlib də iş, indi də mənə iş vermirlər. Yəni bizdən imkanlı şəxslər gedib iş alır, hal-hazırda biz işsiz qalmışıq qırağda. Vəziyyət çox gərgindir, xahiş eləyirəm. Möhtərəm prezidentimizə mənim səslərimi çatdırasınız ki, mən 2 dənə uşaq böyüdürəm. Yəni, vəziyyətim pisdir, mən vəziyyət pisdir, dolana bilmirəm. Uşaqlarıma pampres, çörək ala bilmirəm. Yəni, belə vəziyyətimiz çox pisdir. İş yeri də vermirlərsə, biz işləyək. İş qabiliyyətim öz yerindədir. Məndən iş qabiliyyətsiz olanlar gedib görürəm ki, məsələm işləyir, bizə iş vermirlər. Mənə iş vermirlər ki, mən gedib işləyim. Məşğulluq idarəsinə dəfələrlə başvurmuşam. Adamı yola verirlər. Gedib, məndən varlılar gedib işləyir, mən görürəm ki, onunla kasıbı mənəm, gedirəm mənə iş vermirlər. Xahiş eləyirəm, bu haqda bir tədbir görəsiniz. Şikayətçi qeyd edir ki, aidiyyatı olmayan şəxslər məqsəd yönlü şəkildə işlə təmin olunur, lakin işə ehtiyacı olanlara iş verilmir. Məsul şəxslər səndən mənə, məndən sənə prinsipi ilə işləyirlər. Onların ötür-ötür oyunları bitmək bilmir ki, bilmir. Ölkə prezidentinin çıxışlarından da aydın şəkildə görünür ki, ölkə başçısı regionların inkişafı üçün və region əhalisinin sosial təminatının yaxşılaşdırılması, işsizlərin işlə təmin olunması üçün müvafiq sərəncamlar imzalayır və lazımi vəsaitlər ayırır. Lakin rayon sakinlərinin narazılığından aydın olur ki, aidiyyatı məsul şəxslər yalnız özləri üçün çalışırlar. Rayon Məşğulluq Mərkəzi və rayon icra hakimiyyəti isə insanların yaşayış durumunu heç veclərinə belə almırlar. Qarşı tərəfin mövqeyini dinləməyə hazırıq. Əkbər Sadiyev, Müqabil Hüseyin, Ümid TV, Yardımlı.